Salam gözəl xanımlar. Bugünkü dəstimiz bu cür alındı. Gözəl balamız dünyaya gəlib, Ayla balamız. Onun üçün hazırladım. Mənim ən sevimli müştərim Arzu xanım istədi. Mən isə sevə-sevə işlədim. Belə bir oyuncağımız var. Balamızın adı da qeyd olunub. Çox şirin, çox gözəl bir dovşanımız. Belə bir cüt corabımız. Bu isə şık oyuncağımız. İçində belə əşyası var, şıqqıldayır. Bu isə plastikdən hazırlanmış balaca uşaqlar üçün diş qaşıyan istifadə olunur. Diş qaşımaq üçün dişə çıxan vaxt uşaqlar plastikdən istifadə edə bilər. Çox təhlükəsiz, çox gözəl bir oyuncaq alındı. Çox şirin, çox da komfortlu. Yəni narahat olmadan, ürək rahatlığı ilə bu oyuncaqları evladlarınıza verə bilərsiniz.